Hamzamızda kanalıma hoş geldiniz. Mən Afşan Əsirli. Bu günləri sizlərlə möhtəşəm bir video ilə bərabər yenə qarşınızdayım dostlar. Bu günləri sadəcə Fortnite-də win almaq videosu çəkirik. Yəni klaviatura mouse-la win almağa çalışacağıq dostlar. Çox uzatmadan videoyu keçək deyəcəkdim ki, gördüyünüz kimi əlimdə klaviaturam budur. Klaviaturamı göstərdim. Klaviaturam budur, belə işıqları var. Amma ki mouse-um da budur dostlar. Baxın belə mouse-um var. Bugün bunlarla birlikte win almağa çalışacağız. Yanımda Daber Boy var. İnşallah ondan da win alırız bu videoda. Çoxlu killi istəyirəm maç olsun. Yani çox adam öldürmək istəyirik. Bugün bu videoya sizden 100 like gözləyirəm. 100 like gəlsə, əgər neyin PlayStation 3 pultu ilə win almaq videosu gələcək. 150 like'da mobildən Fortnite oynayacağım. Mobildən, yani telefondan. Əgər 200 like gəlsə, onda isə PlayStation 4 pultu ilə win almaq videosu çəkəcəm. Çox uzatmadan gəlin keçək videomuza. Sonra indi o işarət qoyacaq hara düşək. Sən işarət qoy hara düşək. Ora düşək, yaxşı. Bir də Daber Boy çox yaxşı oynayır Fortnite-ı. Fortnite uzmanıdı da. Fortnite-də çox yaxşı buildlar eləyir. Sonra adamları elə qəşəm öldürür. Mən o qədər qəşəm oynaya bilmirəm. Yəni, deyim indidən. Onun yanında gəzəcəm ki, ölməyəm də tez. Mən 100 səviyyəyim, o 106 səviyyə. Mən özüm qaşındım. Qaç, qaç, qaç buradan. Keç ona sataşmasaydım. Burada Spider-Man toru var. Necə anı yoxdur? Götürübləri. Sən şu getdin. Gözdə gəldim. Gəldim, şu buradayım. Haradadılar onlar? Ha, şu. Gördüm. Ay, sen kim ne biyo? O bir sardada iki nəfər almalıdırlar. Harada? İşaret at. Onun başındadır. Gör də mən bir də silah götürüm biraz. Silahım da o kadar da yaxşı yoxdur. De sniper var. Gel bunu iç, gel bunu iç. Mən çıxıram, dağa yoxdur öləcəm. Adam var burada. Ay, ki qaldım alanın içində. Öləcəm, adam var. Ay, oyunum takıldı. Ha, gel Süleyman. De burada. De kırkır, de burada, burada. Vurdum, vurdum. De çıxdı içindən. Hara qaçdı o? Mən getdim onun qabağına. Gel sən de. Gel, mən gedirəm. O çıxıb qaçıb buradan. De qaçır. O arxamdaymış. Gel, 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 gel. Ay, necə iki nəfər oradan da vuran var, oradan da vuran var. Tez məni durdur. Ha, öldür. Oradan da vuran var, vuran var. Bu gedir ora, gedir ora. Harada da o qoy baxın.
buradadır, buradadır. Arxa buradan, arxa buradan da vuran var. Qarşı biri də var, biri də var. Məni dur qızma, sən öldür onu. Mənə boş ver hələlik, mənə boş ver. Amma iki nəfərdilər. Ehtiyatda ol. Aa, maşınla biri daha gəldi. Mən öldüm, ev yox. Sən mən adı nədir? Bənövşəyi rəhdə bir dənə silahım var. Get götür istəyirsən. Hə, o bir səndə birinci olan var ha, o silahın bənövşəyi rəngi var. Üstündə hər yerində adam var. Hər yerdə adam var ətrafında. Ayda. Bəli dostlar, gördüyünüz kimi ikinci maçımıza keçdik. Bu maç oyunda 100 nəfər var. İnşallah bu maçı win alacaq. Mən win almağı çox istəyirəm bu maç. Amma bu şey alaq da win olmaq o qədər də çətin iş deyil. Pompalını götürdüm o dəqiqə. Gəl burada mahzen var. Mahzen. Bəli dostlar, həcər bu videoya qəşəng silahlar çıxmadı. Doğrusu. Mən gedim Süleyman yanına, bunların hamısı Süleymana verim. Başına çıxaq. Mən çıxdım. Gəl, gəl, gəl buradan camatı snayperliyə kim gəlir, kim gedir. Ayda mən tam çıxa bilmədim, ev yox. Baxın, bu buradan snayper eləyib, bu snayperdən amma vurmaq olar. Hara gedirsən, getmə, getmə. O sadəcə bayaq vurduğum insan idi. Burada adam yoxdur. Burada adam yoxdur. Varmış. Getdi. Dum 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 dum. Baxın, göydən uçsan yerdə bir dənə pompalı ilə ateş eləyəcəm. Əgər o qan insan görsə. Olmadı. Ayda, nə bağlayırsan? Bağlamaq nə deyir? Qaçdı, qaçdı, gəl. Ayda, burada. Deyə bayılıb burada. Mən birinci, gəl bura. Sən... Aa, adam deyə buradadır, buradadır. Qəşəy, gəl bura, gəl buna, buradan biraz can basaq. Sən bu haradan tapdın? Sən hara gedirsən, mənim işarət qoyduğum yeri yaxşı. Mən də. Bir an gedəm mənim işarət qoyduğum yerə. Haydi, burada maşınları götürüblər deyəsən. Yox, bax, sən bir dənə gəl bax, bu maşını götür. Bu maşını, Maşını nədir? Hə, de bu maşını gəl götür bir dənə sən. Və sonra da ora gəl. Yaxşı, o, bu trambolin var, ora gədə gəl. Qoy, mən maşını gətirim sən. Tez. Bax, sən gəl bura, gəl bura sən. Sən gəl. Min, min. Bax, sən gəl.
Mən sənə deyəndə turbonu bas, bununla tullan, mən də torla gələcəm yaxşı sən arxanca. Va biraz da, biraz da, biraz da. Va, mən sənə deyəndə min, indi sürsən. Hə, sən sür, va turbonu bas deyəndə bas. Sür, bas. Gözlə, qoy turbo tam da olsun. Bas. Sür, sür, gözlə, hələ yox, hələ yox, gözlə, gözlə. Sən, mən deyəndə o deyən kimi bas. Çünki mən torla uçum sənin arxanca. Hazırsan, uça biləsən oradan. 3, 2, 1, getdik. Turbo! Uuuu, uçuram! Uyda! Videoda baxarsan ləzzət eləyir. Uy, bravo, maşını fırlat, sür, sür, turban bas, tez, tez bas. Aa, oyun getdi. Bir dəqiqə gəldim sənin arxanca. Hə, davay, sür sən yerə. Turbo. Uy, ləzzət eləyir. Turbo onu tam doldur. Getdi. Sür. Uy, da. Adam var deyəsən. Adam var, adam var. Sən hara getdin? Nə tez dikdin? Adam var, yaxşı gəldim. Canım yoxdur, canım yoxdur. Kit var, kit ver. Kit var, kit var. Öldürdüm. Birini boğaldım. İkincisi de mənim olmalıdır. Bir dakika, mən öldürürüm. Sən gəlməsən də ola. Qoy, gəlməm, öldürüm. İkisini də öldürdüm. 2-2. Oyunda 11 nəfər qalıb. Dostlar, win gəlir deyəsə. Burada belə şey var. Gözlə, gözlə. Bu oyuncu deyilmiş. Öldürdüm onu da arxadakını da. Ayda bu bizə vurur. Öldü bu da. 3-2. Bu dropa gedək. Dropu vur tez düşsün, vur tez düşsün. Mən dropu düşürtdüm. Sən... Gəldim. Haradadır adam? Hanı, mən görmürəm adamları. Haradadır, harada? Evin içində. Mən düşürəm yerə. Mənim, mən bayıldım. De, biri də burada. Uy, canım boya gedir, boya gedir canım. Bir dəqiqə. F-ə bas. Sən onu bir də öldürməyin, kit basın bir də. Burada bilmirəm, nə edim. Sən onu öldür. Qoyma dostun durğusun. Onun dostun görmədi ki. Amma mənim arxamdadır. Gəl bura, gəl bura, burdadır. Mən maşın içindəyim, bilmirəm mən buradayım. Harada da işarət qoy bir dən. Tamam. Qırıram buram, vur. Mənim kilim gəldi. 4 kil.
Hardadır. De bence buralara katıp. Oh, vurdu. Win! Win dostlar ve tacımız var idi. Win aldık dostlar. Gördüğünüz gibi videoda çok möhtəşəm bir win aldık. Çok sağ ol Süleyman geldiğin için. Zafer tacı kazandım. Bu maç mənim için çok eğlenceli keçdi. Süleyman cəmi neçə kilo aldı bilmirəm. Ama mən 4 kilo aldım dostlar. Videomuz bu kadar. Sağ olun, salamat kalın. Gələn videolarda görüşürük. Belə çoxlu winli videolar istəyirsinizsə aşağıdan like atmağı, kanalıma da abunə olmağı yaddan çıxartmayın. Sağ olun, salamat kalın. Gələn videolarda.